Vətən müharibəsi şəhidinin bacısı faciəli şəkildə ölüb. Ölkə az xəbər verir ki, bu barədə Binəqədi rayonu 283 nömrəli tam orta məktəbin Facebook səhifəsində məlumat yayılıb. Bildirilib ki, şəhid Rəşad Ağayevin bacısı Tamilla Ağazadə dəm qazından zəhərlənərək ölüb. Qeyd edək ki, Tamilla Ağazadə 10-cu sinif şagirdi olub. Respublika üzrə bütün pensiyaların noyabrın 15-də tam ödənilərək yekunlaşdırılması nəzərdə tutulub. Dövlət Sosial Müdafiə Fondundan ucluqda aza verilən məlumata görə həmin gün güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyası ödəniləcək. Qeyd edək ki, 2021-ci ilin yanvar-oktyabr aylarında pensiya təminatı istiqaməti üzrə 3848 min manat vəsait ödənilib ki, bu da keçən ilin eyni dövrünə nisbətən 3,1% və ya 117 min manat çoxdur. Pensiyaların orta aylıq məbləği isə 10% artaraq 331 manat, o cümlədən yaşa görə pensiyaların orta aylıq məbləği 8,5% artaraq 358 manat təşkil edib.